Senyor Da Vinci-lərimiz. Növbəti Ford Fusion'umuz. Bu da bizim canavardır. Pişikdir bu. Korobka vızıldayır. Qardaş tərtədən gəlibdir, qonağımızdır. Korobkanı sürüşə göstərəcəm onu. Dostlar, korobkamız çıxdı, bratvalar. Sökək görək nə var ya. Sökək pişik. Və əziz dostlar, korobkamızı təmiz sökdük. Deməli, kolça qırılıbdır paketin üstü. Burada. Həmişə xəstəlik burada qırılır, bu qırılır. Alpan struşka teyxa. Publik estradan çıxırdı. Gör necə struşka var içində, bak. Dostlar, buna bax. Bax. Nasos bərbad vəziyyətdədir. Qıncırıq sırıqdır. Yəqin ki, görsəniz. Yeri təmir cırılıqdır. Nasos dəyişiləcəkdir, filtr, bu bir təmir olunacaqdır. Ondan sonra kolça dəyişiləcək. Bir də hidroblokun plastinkası. İşarətinizi dəyişmə baxın, görürsünüz yəni. Qarpa təmiz yuyulsun. Yığılanda göstərəcəm nə var, nə yox. Xeyir olsun. İşə davam. Əziz dostlar, Ford Fusion korobkasını yuduq, yığırıq. Səliqələri bir şey qaydasını, koysası, filtr, hidroblokun plastinkasını qoymuşuq, səliqəli yığırıq. Pələngə baxa-baxa korobka yığırıq. Buna pələngə salamlar. Göster, kalacağına yer göster. Və dostlar, Fusion da korobkası hazırdır, səliqəli şəkildə, ideal. Bu də gəlsin sabah, üstünə qoyum, test verim, göstərəcəm. Əziz dostlar, Senyor Da Vincilərin maşınımız hazırdır. Sürək yoxlayaq. Gözəl mənzərədə quşların səsi adam ləzzət eləyir. Test drive eləyək. Ya Allah. Zadni, neytral, D, 1 qram vurması yoxdur. Skorçlar çox qəşəng dəyişir. Allah çox-çox xeyir versin, belə yerə deyirlər. İdeal. Skorç dəyişmək belə olur, bax. 1 qram, nə 1-dən 2-yə, nə 2-dən 3-ə, heç birində vurma yoxdur. Çox səliqəli. Xeyir olsun, xeyir işlərə sürsünlər, xatına baldan, mərdüm azardan uzaq.